YouTube kanalımıza abone olun. Bakıda narkotik maddə qəbul edən kişi ölüb. Oxuazın əldə etdiyi məlumata görə hadisə Sabunçu rayonunda qeydə alınıb. Bakıxanov qəsəbəsində yaşayan 43 yaşlı V.A. öz cinsi orqanına şpritslə heroin vurub. Bu zaman onda qanaxma başlayıb. Lakin narkotik maddənin təsirindən qanaxmanı hiss etməyən V.A. dünyasını dəyişib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda araşdırma aparılır.